Hər vaxtınız xeyir olsun değerli izləyicilərim. Bugün də vafli kağızından trenddə olan gözəl bir tortun hazırlanma qaydasını sizlərlə bölüşürəm. İnşallah ki bu videomdan da yararlanarsınız. Hanımlar, tort axşamdan yığmışam. Tort özünü səhərə qədər soyuducuda tutub. Həmişə vurğulayıram ki, axşamdan yığılan tortların üzərində işləmək daha rahatdır. Hətta yeni başlayanlar üçün çox əlverişlidir. İndi isə tortun üzərinə qamaşlayıram. Qamaşın hazırlama qaydası da kanalımda var. İnşallah sılkalarını videonun alt bölümündən də paylaşarım. İndi isə üzərinə qaymaqlı kremi çəkirəm. Şanti kremində olar, heç bir problemi yoxdur. Kimin Azərbaycanda yaşayırsa şantdan da gözəl istifadə edə bilər. Hanımlar, tortun hündürlüyü 14 santimetrdir. Çəkisi 2 kilo 100 qram gəldi və 20 diametrli formada hazırlamışam. Tərkibi vanilli biskvit və kremi də plomber kremidir. İnşallah dediyim kimi videonun alt bölümündən paylaşarım. Spatula ilə hanımlar kremi yaydım. Üzərindən spatula ilə bax belə üzər hissəsindən də ki spatula ilə yığıb götürürəm. Yəni kipa belə rahat deyilsə şirinə torbasına da kremi doldurub onunla tortun kənarlarını hamarlaya bilər. Tam artıq kremi də üzərdəkiləri də yığıram. Sonra isə keçirik tortu dekorlamağa. Vafli kağızından istifadə edirəm. Xanımlar, dediyim kimi nazik vafli kağızıdır. 2 sm qalınlığında kəsirəm. Kağızı isə 15 sm yarım götürmüşəm. Tortdan biraz hündür olmalıdır. Bu qayda ilə bütün kağızları kəsirəm. Xanımlar, 6 kağız A4 kağızı, bir də onun yarısını işlətdim. Yəni əgər tortun ölçüsü böyük olarsa kağızda çox gedir. Sonra isə tələsmədən səliqə ilə biraz vaxt tələb eləyəndə bu qayda ilə tortun kənarlarını vafli kağızımızı düzürük. Bax belə harca 40 dəqiqəyə qədər mən bu tortun kənarlarındakı kağızları düzürəm. Sıx-sıx düzülməlidir xanımlar. Biraz da dalğavari. Bax belə bu qayda ilə bütün tortun hər tərəfinə vafli kağızını düzürəm. Belə bir gözəllik alındı xanımlar. Yavaş-yavaş bu videonun axır hissəsinə gəlib çıxırıq. Tortun üst hissəsinə şamları düzmədim. Çünki müştərim dedi, özüm şam almışam. Şama ehtiyac yoxdur. Onun üçün mən elə necə videonun əvvəlində göstərdim, o qaydada tortu bəzəyib müştərimə təhvil verdim. Xanımlar, budur bu videonun axır hissəsinə gəldik, çıxdıq. Fikirlərinizi bölüşərək kanalıma dəstək olsanız çox məmnun olarım. Allah'a əmanət olun. İnşallah yeni videolarda görüşənə qədər hələlik.